Hədis və rəvayətlərə əsasən Ramazan ayının 19, 21, 23 və 27-ci gecələrindən biri Qədir gecəsidir. Bu il bu gecələr mayın 1-dən 2-sinə, 3-dən 4-ünə, 5-dən 6-sına və 9-dan 10-a keçən gecələrə təsadüf edir. Qədir gecəsində əhyə saxlandığından bu 4 gecəyə həm də əhyə gecələri deyilir. Qədir mübarək gecə hesab edilir və Quran bu gecə nazil olub. Hac Şahin Həsəninin sözlərinə görə bu ildə ötən ilki kimi Qədir gecələri pandemiya şəraitinə uyğun keçirilməlidir. Qədir əməllərinin kütləvi edilməsi isə tövsiyə edilmir. Səhərə qədər oyaq qalmaq, yəni sübh azanına qədər, səhər deyildi, indi təxminən saat 4-də qədər, təxminən. Bu vaxta qədər oyaq qalmaq, ibadət etmək tövsiyə olunur. Bu ibadətləri adətən məscidlərdə kütləvi şəkildə biz icra edirdik. Quran baş üzərinə qaldırılırdı, insanlar birgə dualar edirdilər, namazlar qılırdılar. Amma ikinci ildir ki, artıq pandemiya dövrünə təsadüf etdiyindən biz ibadətləri məscidlərdə kütləvi şəkildə icra edə bilmirik və onlayn qaydada sosial şəbəkələr vasitəsilə din xadimləri çıxışlar edir və insanlar onu evlərindən izləyir və dualar oxunur və insanlar evlərindən o dualara qoşula bilir. Böyük bir baxış sayı olur keçən illər, çünki insanlar artıq canlı o məclislərdə iştirak etmək imkanından məhrum olduqları üçün bu şəkildə qeyd olunacaq məscidlərin bir qismində din xadimləri çıxış edir. Edəcək, o duaları oxuyacaq, insanlar da canlı yayın vasitəsilə evlərindən o duaları təqib edə biləcək, onlara qoşula biləcəklər. Qeyd edək ki, Şəvval ayının biri, yəni mayın 13-də isə Ramazan bayramı qeyd olunacaq.